Quba rayonunun Təngəaltı kəndi ərazisində qarlı yolda sürüşərək uçuruma düşmə təhlükəsi ilə üzləşən Toyota markalı mini avtomobilindəki şəxslər xilas edilib. Köməksiz vəziyyətdə qalan Bakı şəhər sakini Akşin Həşimov və Xırdalan şəhər sakini Amil Əliyev avtomobildən əraziyə gələn dövlət yol polisi əməkdaşları tərəfindən çıxarılıb. Qubaya istirahət məqsədi ilə gələn hər iki şəxs hadisə nəticəsində xəsarət almayıb. Qaydanda yol səhvsi olmuşum. Necə? Bakıya gedirdim ki, bu vəqəsə yol səhvsi olmuşum. Sağ olsun, yol polisləri. Gəldilər, kömək edirlər. Borcunuz. Borcunuz. Çox sağ olun. Heçin. Sağ olun. Heçin üçün.